Salla ilk pillədə qərarlaşıb və artıq onu dəqiqliyi ilə deyə bilərik. Aydən də qeyd etdiyi kimi Qarabağ artıq qış çempionudur. Bu həqiqətə heç nə dəyişməyəcək. Zirənin isə şansı var ki, qış fasiləsində 3-cü pillədə geçsin. Hal-hazırda Zirə 13 xalla, 13 oyundan 22 xalla 4-cü pillədə qərarlaşıb. Eyni xal toplamış Neftçi 3-cü pillədədir. Dünən Neftçi və Qəbələnin xal itkisi əlbəttə bugün Zirəyə müəyyən mənada ümid verir. Ümid verir ki, liderlər qrupunda öz mövqeyini möhkəmləndirsin, amma digər tərəfdə məğlubiyyət də faciə olmayacaq, çünki Zirə ilə bərabər Zirədən bir pillə üstə qərarlaşan Neftçinin də eyni xalı var. Əgər dünənki nəticə Qəbələ və Neftçi arasındakı heç-heçə Zirəni ümidləndirirdisə, digər tərəfdən Qarabağ və Zirə arasında oyunların statistikası məncə əksinə pesimizmə səbəb ola bilər. Zirə düşərgəsində 24 oyun 16 qələbə Qarabağdan 8 heç-heçə və bir dəfə də olsun Zirə qalib gəlməyib Qarabağ üzərində. Komandalar meydana çıxırlar. Öncə hakimlər briqadası, ardınca hər iki tərəf. Digər maçları barədə məlumat verim, xatırladım və yaxud Qəbələ Neftçi 1-1, Sumqayıt Keçilə 1-3, bu maçlar dünən keçirilmişdi. Az öncə başa çatmış qarşılaşmada isə Səbail Sabaha məğlub oldu doğma meydanda 0-3 hesabıyla. Peşəkar Futbol Liqasının himni hələ ki səslənir. Təbii ki, Eriflanda bu maçla oynayacaq futbolçuları göstərirlər, az sonra heyətləri diqqətinizə çatdıracaq, amma ilk növbədə əlbəttə ki Azərbaycan Respublikasının dövlət himni. Eşitdik, dinlədik dövlət himnini və artıq maçın başlamasına saniyələr qalır. Biz heyətlərlə tanış ola bilərik. Başlayaq Qarabağda, meydan sahiblərində qapıda 1 Şahruddin Məhəmməd Əliyev, 30 Abbas Hüseynov, 4 Rahil Məmmədov, 18 İsmail İbrahimli, 19 Filip Ozoviç, 77 Ramil Şeydayev, 13 Bəhlul Mustafazadə, 6 Patrik Andrada, 20 Kadi Borges,
27 Toral Bayramov, 22 Musa Qurbanlı. Baş məşqçi Qurban Qurbanov oyunu Rəvən Həmzəzadə idarə edir. Onun yardımçıları Cəmil Quliyev, Qəzənfər Məmmədov, 4-cü referi İnqilab Məmmədov. Kapı nümayəndəsi Elgiz Abbasov, Hakim İnspektor Gül Ağa Cabbarov. Zirənə heyəti qapıda 1 Mehdi Cənnətov, 8 İlkin Muradov, 21 Hacı Ağacılı, 32 Kapitan İsmət Aliyev, 19 Təmkin Xəlilzadə, 91 Coşqun Diniyev, 18 David Volkov, 44 Dmitri Çantakis, 47 Muhammed Hamdavuy, 9 Loris Bronio, 4 Cəlal Hüseynov, baş məşqçi Rəşad Sadıqov. Şərhçiniz Ramil Cahangirov olacaq bu axşam. Zirə mərkəz nöqtədən başlayır. Ekranlarda hər iki komandanın ehtiyat oyuncularını da gördünüz. Diqqətlər Rəvan Həmzəzadəyə, onun start fiti bu qarşılaşmanı başlayacaq. David Volkov gözləyir bu siqnalı. Odur məhz mərkəz nöqtəsində, topun yanında. Son hazırlıqlar, start fiti. Səslənir və maç başlayır. David Volkovun toxunuşu birinci oldu bu maçda. Coşqun Diniyev dərhal göndərdi sol cinaha doğru, amma burada top meydanı tərk etdi. Qeyd etdiyim kimi, Zirə tarixində heç zaman Qarabağa qalib gəlməyib. Bu komandalar arasında keçirilmiş son qarşılaşma isə heç şey bitir. Ümumiyyətlə, son iki maç heç şey yekunlaşıb 1-1 hesabı ilə. 15 avqust tarixində ilk turda bu komandalar qarşılaşmışlar. Həmin oyunda bir mübahisəli epizod da var idi Zirənin əleyhinə, xatırlayırsınızsə. Qolları həmin qarşılaşmada İsmail İbrahimli vurmuşdu Qarabağdan, Zirədən isə penaltidən Təmkin Xəlilzadə fərqlənmişdir. Bugün hər iki futbolcu start etdi, yer alıb. Qarabağda bugün Bəhlulu görürük, müdafiənin mərkəzində Rahil Məmmədovla birlikdə bu ikilini nə ayrı-ayrılıqda, nə də birlikdə uzun müddətli görmürük. Ümumiyyətlə, bugün tamamilə yerli futbolçulardan təşkil olunub Qarabağın müdafiəsi. Abbas Hüseynov sağ cinahda, Toral Bayramov sol cinahda, mərkəzdə də Rahimlə Bəhlul. Görək öz işlərinə təsindən necə gələcəklər, əslində elə Zirəyə qarşı bir tur maçında da Bəhlulun bir sıra epizodlarda o qədər də inamlı olmayan performansı görmüşdür. Toral indi toplam. Rahil. Bu iki müdafiəçinin önündə isə İsmail İbrahimli qərarlaşacaq. Əslində, hər üç futbolçu son maçlarda oyun praktikasından əziyyət çəkən futbolçulardır. Və bu mənada, bu həssas zonada Qarabağ necə işlərin nöqtəsindən gələcək, bu ağla gələn ilk suallardandır. Əlbəttə, dayaq zonasında İsmailə həm də Patrik Andra da yardımcı olacaq. O da bu maçda yarım müdafiədə qərarlaşır. Bəhluldan İsmailə, ardından Şarudin. Hələ ki, Qarabağ meydanı özünə aid olan hissəsindədir. Qətiyyən tələsmədən, nəzarəti əldən vermədən və rəqibdən heç bir təzik görmədən paslaşır. Birinci zonadan topu çıxarmağa tələsmir Qurban Qurbanlı yetirmələri. İsmail. Hücum zonasına diqqət yetiriləndə nəyə görmək olar? Mərkəz forvardı mövqeyində Musa Qurbanlıdır. Ramin Şeydayev ondan solda qərarlaşıb. Qadiyyədə əlbəttə hücum zonasına yaxın çıxış edir. Top meydanı tərk etdi Qarabağın həmləsindən sonra və qapıdan zərbə ilə Zirə başladı. Həmkin, Qadiyyən pressingi var. Həmkin, hələ ki, mübarizə gedir top uğrunda. Burada Musa da qoşuldu pressingi nəticədə ilə top onun özündən meydanı tərk etdi. Təmkin 6-7 edir. Qadim çəkdi topu. Ötürməsini edir. Toral Bayramov qəbul edir topu solda. Çox rahat şəkildə ətrafında heç kim yoxdur. Özü yoxladı qapını Toral. Sevir müxtəlif zonlardan qapını yoxlamağı. Və isə olur ki, məşqçilər korpusundan buna dair bir irad yoxdur. Əksinə ruhlandırırlar futbolçunu daha da cəsarətli olmağa. Əlbəttə, onun Aberdeenlə maçda vurduğu önəmli qolu xatırlayırıq. Bu mənada cəhdləri bəzən nəticə verir. Burada top ələ keçirdi Andrade, amma
Ozdurviç ile paslaşma fikri alınmadı. Burada ise kaydan pozdur İsmail İbrahimli. Hamda Uyagar. Böyle elbette fol idim. Sağcına doğru Azerbaycan şempiyonatının bombardiri David Volkov topladı. Ona karşı Rahil Mehmetov ve Rahil burada uğurlu oynadı. Topu Kapkettin'den çıkardı. Gördüm. Tekrara bakırız burada. Kayınmada çalıştı Rahil'den Volkov ama Karabağ merkez müdafiyeçisi yapışıyor. Korneri Muhammed Hamdavu'yu yerine getirir. Götürme gelir künç nefesinden. Başla zerbe. Kapının üstünden geçir top. Celal Hüseynov'un zerbesinden sonra. Öten maçta start etinde yok idi Celal Hüseynov. Ama geri şatı mecburiyetten onu meydana daxil etdi Reşat Sadıqov. Reşi Nemanja Anjelković qəbələ ilə görüşdə zədələndi və bir müddətli yaşıl meydanlardan kənarda qalacaq. Hamda oyundan növbəti cəhd. Götürməm. Başla daha bir zərbə və burada xəttdən demək olar ki çıxardı top İsmail İbrahimli. Bu artık tehlikeliydi. Oyunda ilk ciddi tehlike 6. dakikada Qarabağın kapısı karşısında yaşandı. Qarabağın eks hücumu dərhal baş verir. Kadim. Kadi özü yoxlayabilir buradan Kadi. Kadi bir qədər də devam edir. Gəldi eks hücumu ha topu götürdü Tural Bayramova. Turaldan kapı karşısına başla zərbə gol! Dərhal cavab gəldi Qarabağdan özü qollan Musa Qurbanlı. Tural Bayramov'un ötürmesini sola çevirdi. İki genç futbolcunun, iki limit futbolcusunun yerine getirdiği, teşkil ettiği gol. Buna bir meşhur mahnının adıyla bunu ifade etmiyorlar. Smells like Teen Spirit. İki genç düzdür artık. Yeni yetme değiller. Gençler ama geleceklere karşı da olan futbolculardır. Bakırız tekrara. Burada Kadi çok böyle iş gördü. Sona kadar biz bilmedik Kadi ne edecek. Bir heyli devam etti ve gördü Toral'ın boş olduğunu. Ötürdü ona topu. Toral'ın ötürmesi ve burada Musa Qurbanlı topu kapıdan geçirdi. Zirə 0 Qarabağ 1 erken gol vuruldu bu karşılaşmada. Musa Qurbanlı mövsümdə 5-ci dəfə fərqlənir. Və Qarabağın bombardirləri siyasında 3-cü pilli yüksəlir. Buna qədər İbrahim Avadca onunla yanaşı 4 gol vurmuşdu. Amma hal-hazırda Musa'nın artıq 5 golu var. Və daha bir gol vursa Abdullah Zubirə çata bilər. Zubir bugün hələ ki ehtiyatdadır. Bronyo yerdə qalır Toralın barizədə fit səslənir. Ardıcıl 2 təhlükəli epizod izlədiyi bu maçda. Öncə Zirə qola çox yaxın idi İsmail İbrahimli. Buna mane oldu və dərhal vaxt itirmədən Qarabağ çıxdı əks hücuma və öz qolunu tapdı. Hamdavi. Topun yanındadır. Zirənin 47 nömrəli futbolçusu işarə verilir. Hamdavi'nin ötürməsi və burada Andradı uzaqlaşdırmağa bacarır. Top yenidən gəlir Hamdavi'ye tərəf ama o topu bıraxır. Out Zirənindir. İsmet Aliyev. Out atışını yerinə yetirəcək. Kapitan sarğısı məhz onun qolundadır bugün. Volkov. Və burada Qarabağ futbolçuları topu ele geçirirler. Ardından ise Musa Qurbanlı topu özünde saxlayabilmedi. Çantakiyaz. Sağcan Haq İsmet'le oynadı. İsmet yerde kalır. Daha bir foul Toral Bayramov tarafından. Ve bu defa artık sarı verege gösterilir Qarabağın 27 nömrəli futbolçusuna. Və səhv etmirəmsə, mövsümdə ilk sarı vərəqəsidir bu Toralın. Həqiqətən maraqlıdır. Demək olar ki, daimi start heyəti futbolçusu özü də sol cinahda müdafiə olunan futbolçudur.
həm müdafiə olunan, həm də hücumlara çıxan, yəni aktiv şəkildə cinahda qərarlaşan futbolçudur, amma bununla belə yalnız indi mövsümdə ilk sarı vərəqəsini aldı. Çantakes. Celal Hüseynov. Ötürmə Celaldan mərkəz zonaya burada Toral mane oldu Bronya'ya. Top ötürüldü Ramil Şeydayeva. Ramil çevrildi. Ötürməsini verdi ama buna qədər top meydanı tərk etmişdi. Coşkun Diniyev. Biz isə golun təkrarını göstərir rejissorlarımız. Burada həqiqətən 3 pay sahibi var. Golun müəllifi, asistenti və kadri. İsmət Aliyev. Uzun ötürmə. Volkova doğru. Qarşısı alınır. Və indi fikir verdiniz sizə, qapı arxasında Qarabağ Azarkeşlərinin bir performansı var. Hər halda şifayi şəkildə bu vardı, məncə desək kifayətdir. Sonra klub üçün hər hansı problem olmasın deyə. Amma əlbəttə, digər tərəfdən onu deməliyik ki, haqlı etirazdır. Qarabağın Bazillə maçda sayılmayan qoluna həsr edilmiş bir performansı Azarkeşlərdən. Həqiqətən də, yəni 2021-ci ildə texnologiyanın futbolda bu dərəcədə, futbola bu dərəcədə nüfuz etdiyi bir dönəmdə belə səhvləri sadəcə normal şəkildə senzura daxilində ifadə etmək bəzən çətin olur. İsmət Aliyev out yerinə yetirir. Volkov, Şeydayev topu ondan alır. Mərkəzlə oynadı. Ozoviç, Ozoviçlə mərkəzə. Kadi. Bəhlul. Rahil. Top hələ ki, Rahil Məmmədovda dindir. Burada az qala topu itirəcəkdi. Çox saxladı özündə və nəticədə inamsız bir ötürmə etdi. Ardından isə səhvini düzəltdi. Top ötürür Ramil Şeydayevə. Ramil topladı, önündə Çantakes, Coşkun da yaxınlaşdı, çox rahat yayında onlardan Ramil ötürməsi, amma qeyri dəqiq idi, daha yaxşı oynamaq olardı, variantlar var idi, mani olan yox idi, amma Ramil Şeydayev uğursuz şəkildə ötürdü topu. İndi burada Hamda Uilə zirə müdafiədən çıxmağa çalışır və burada bu zonada artıq neçənci dəfədir ki, Qarabağın agresiv pressingi ilə qarşılaşır Bəhlul. Out zirənin. Təmkin Xəlizadə. Abbas Hüseynov, Rahil, Ozoviç, Andrade. Andrade çevrildi, yayındı rəqibdən, topu özündə saxladı və boş olan Toral Bayramova ötürdü. Toral. Toral mərkəzə doğru bir qədər. Musa ilə paslaşdılar, Toraldan daha bir pas, bu dəfə geri deyək, amma top yenidən Torala gəldi, bu dəfə cinahla oynadı. Qarabağın futbolçusu Abbas, Kadi, Musa, Musa çevrilir, yerdə qalır. Celalla mübarizədə yoxdur qayda pozuntusu. Bronio. Geriyə ötürmə, Meydi Cənnin. İsmət. İsmail qabaqlayır burada. Bronyonu hal-hazırda Qarabağın total üstünlüyünü müşahidə edirik. Zirənin mərkəz xəttini keçməsi müşkül məsələyə çevrilib. Kombinasiyalar barədə ümumiyyətlə danışmıram, amma bu maçın startı da əlbəttə maç bu şəkildə davam etməyəcək. Təbii pauzalar olacaq Qarabağın da bu təzyiqində və Zirə indi əsas məsələ odur ki, tam olaraq konsentrasiyanı itirməsin. Müdafiədə diqqətli olsun və boşluqları axtarıb tapsın. Məsələn, indi yaxşı şansı ola bilərdi, amma Volkova doğru ötürmək qeyri dəqiq alındı. Şahrudin. Şahrudin bir qədər ləngidi, ötürməsini etdi cinaha. Toral Bayramov nə qədər çalışsa da mümkün deyildi bu topu ram etmək. Avcirənin.
Burada Musa'ya karşı kayda pozunusunun tekrarını bize gösterirler. Qarabağ futbolçularının burada itirazı var idi ama oyunu devam etti. Revan Həmzəzadə, Cəlal Hüseynov idi Musa ile mübarizə aparan futbolçu. Volkov. Şeydayev, Toral. Toraldan Bəhlula. Mərkəzində oynadı Bəhlul. Ozoviç, sağ cənaha, Abbas Hüseynov. Abbasdan Ozoviçə yaxşı alındı, amma Ozoviç burada keçə bilmədi rəqibi. Acıq-acılı nəhəl oynadı. İndi burada offside bayrağı qalxır Muhammed Hamdawi üçün. Burada oyundan kenar vəziyyətinə düşdü Muhammed Hamdawi. Rahildən geriyə. Bəhlul, Şahrudin. Yerlətirmə Şahrudindən mərkəzə. Burada Ozubic topu qəbul etdi. İmkan vermədi bu dəfə Alcağa topu ondan alsın. Şahrudin. Uzun ötürmə. Burada indi Ramil topa çata bilərdi amma daha əlverişli mövqədə idi. Təmkin Xəlilzadə qapçısı ilə oynadı. Qapçıdan Qismət Aliyev. Qismət topu meydanda saxlayır amma Qarabağ futbolçuları üçün. Patrik Andradı. Musadan dabanla. Yox, burada Coşqun oxudu ötürməni. Buna rəqmən yenə də top qonaqlardadır. Rahildən sol cünaha. Yerdə qalır Ramil Şeydayev, bəli. Qayda pozulub. İndi yardıma ehtiyacı var Ramilin. Oyunun 17-ci dəqiqəsi gedir və həkimlər briqadası meydan daxil olur Qarabağda. Yerindəcə yardım göstərilir Ramil Şeydayevə. Bizə isə Qarabağın qolunun təkrarını göstərirlər. Ən birinci andan. Bax burada Şahrudin, Ramil Şeydayev ötürdü. Ramil Kadini gördü. Kadi burada topu gətirdi. Torala təhvil verdi. Toraldan qapı qarşısına və Musa Qurbanlı bu hücumdan nöqtəni qoydu. Hələ ki maçda yeganə qoldu bu. Oyunun 18-ci dəqiqəsi gedir hal-hazırda. Toral Bayramov hazırlaşır standart vəziyyəti yerinə yetirməyə sol cünahdan. Ramil Şeydayev isə meydan kənarında yardım göstərilir. Ötürmə Toraldan alınmadı. Azı bir şey düşündü amma qarşıda alındı. İlkin Muradov. Muradov topu izində saxlayır. Qismət Aliyev də oynadı. Qismət də topu meydanda saxlayır. Qismətdən irəli. Yenidən top gəlir Zirənin kapitanına. Bu dəfə onun ötürməsi geridə qalınır. Bəhlul. Şeydayev də artıq qayıtdı meydana. Hələ ki azıcık axsıyır. Şahrudin. Uzun ötürmə irəli. Və top gəldi Ramil Şeydayev. Özü top gəlib tapdı Qarabağın hücumçusunu. Ramildən yaxşı ötürmə Kadiyə. Kadi saxlamadan vura bilərdi. Sanki ona doğru gedirdi hər şey. Amma bir qədər topun yerə indiyi nöqtə Kadinin istədiyi kimi olmadı. Amma yaxşı düşünmüşdür Ramil. Baxırıq təkrara. Qismətdən ötürmə. Rahil Məmmədov qabaqladı rəqibi Şeydayev. Tək toxunuşu ötürmə Musa ilə alınmadı. Top gəldi Mehdi Cənnətova. Mehdidən sol cənaha təmkinə. Təmkin burada hər zaman olduğu kimi Kadi ilə qarşılaşır. Geriyə ötürdü topu Cəlal.
Təmkin. Abbas Hüseynov alt yerine edilir. Ozovic. Ozovic ötürməsi və təmkinə toplanan top qalq qəttini tercih. Qarabağ korner yerine yetirir. Kadi ilə. Burada eks Qarabağlı Hacıağa Acılının ayağına toxundu top və meydanı tərk etdi. Kadi korner yerine yetirir. Qalaşdı vurur top. Yeniden Kadi'ye taraf gelir. Kadi alt yerine yitirdim. İsmail'dan geriye. Ve daha da geriye. Şahruddin'e gelir top. Andrada kabul etti sol cinahta. Toral Bayramova doğru ötürmeye değildi. Toral Ramil top sir. Toral Cermen meydançasına düşündü. Top gelip çatır Kadi'ye. Kadi Musa var yakınlıkta. Kadi hansı kararı vereceği bu defa. Kadi özü yoxlayır Kadi, Mehdi Cənnətov. Bir qədər çətinliklə olsa da bu topu dəf edir. Çətin zərbə idi, kifayət qədər yaxın məsafədən qüvvətli zərbə. Amma Cənnətov bacardı. Yaxşı düşündü Toral. Və bu da epizodun sonu, Kadi'nin zərbəsi və Cənnətovun sevi. Korner götürməm. Heç kim də alınmadı zərbə indirmə və top X cinahdan yan xəttdən meydan tərk edir. Abbas. Burada indi yerdə qaldı. Abbas Hüseynov qayda pozdu. Qarabağdan. Cərimə zərbəsi. Bax bu qayda pozuntusuna görə təyin olunub cərimə zərbəsi. İndi izləyirik. Kadi topun yanındadır. Cərimə meydançasında 6 Qarabağlı var. Zirə isə tam tərkibdə. Öz meydançasında qərarlaşıb. Kadi və Mehdi topu tutur. İndi gözlər Cənnətov komanda yoldaşları bir qədər irəli çıxsınlar, hələ öz zonasını tutsun. Ardından Cəlal Hüseynov oynadı. Cəlaldan sol cinaha Təmkin Xəlizadə. Bugün Təmkin müdafiənin solunda, İsmət Aliyev isə sağında qərarlaşıb zirədə. Musa Qurbanlı, Ozovic yaxşı qəbul edə bilmədi topu. Təmkin. Çox ertələdi ötürmə anını, nəticədə top Kadiyə toxunaraq yan xətti tərk edir. Daha bir foul. Bu dəfə Andrada'ya qarşı qayda pozuldu. Zirəni topsuz qalmağa məcbur edir. Qarabağ əlbəttə zirənin hücum xətti futbolçuları çalışırlar. Topu elə keçirsinlər, bir əks həmlə qursunlar, təşkil etsinlər. Amma hələ ki, cəhdlər boşuna gedir və əksər hallarda qayda pozuntuları ilə yadda qalır qonaqlar. Qadidən ötürməm. Cənnətov topu tutur. Cəlal Hüseynov. Coşkun. Topuna gəlib çatmır. Andrada araya girərək topu ələ keçirir. Amma ardından Hacıağa Acılı topu götürür. Hacıağanın da ötürməsi az qala qeyri dəqiqə alınacaqdı. İsmət Aliyev yaxşı zamanında reaksiya verdi bu ötürməyə. İlki Muradov
Çox maraqlıdır bu gün zirənin mərkəz zonası. Hacıağaclı İlkin Muradov. Məsələn, İlkin Muradov son dəfə oktyabr ayının 16-sında düz 2 ay bundan öncə start heyətində olub zirədə. Burada isə Andrada bu dəfə qaydanı pozdu. Adətən biz zirədə necə görürük? Yəni skem oxşar olur. Analoji 4-3-3 skemini biz görürük zirədə. Amma irəlidə olur Ağabala, Bronio və Volkov. Hamdavu isə gerideki üçlüyün tərkibində hücuma daha yaxın oynayır. Kreativ tərəfə cavabdehliyi daşıyır. Bugün əlbəttə rəqibə görə bir qədər fərqli oyunçu tərkibi ilə çıxıb oynayır Rəşad Sadıqov. Ağabala Ramazanov ehtiyatdadır. Meydan mərkəzində aşağı-yuxarı eyni işi yerinə yetirən Coşqun, Hacağa və İlkin Muradov yer alıblar. Bu arada Ramil Şeydayev sarı vərəqə alır. Oyunun 25-ci dəqiqəsində. Etiraz edir Ramil, amma Rəvan Əmzizadənin qərarı əlbəttə dəyişməyəcək. Burada, bax, bu epizoda görə sarı vərəqəni aldı. Haşim sadəcə üstünlüyə buraxdı epizodu. Top zirədə qaldığı üçün, amma epizod oyun dayandıqdan sonra Ramilə sarı vərəqəni göstərdi. Rahil Məmmədov Bəhlul oynadı. Bəhlul yaxşı burada yayındı Hamdavuydan. Ötürməsi nedir Rahilə? Toral Bayramov. Toral. Sağcan'a baxa bilər? Yox, hələ ki çox uzağı düşünmədi. Bəhlul oynadı. Bəhluldan Kadiyə. Ozovic itirir topu. Filip Ozovic. Bronio. Zirənin hücumunu izləyirik. Bronio'dan ilkinə. İlkin. Saxlayır topu özündə zirə. İndi burada dəstək gəldi. Coşqun Diniyevdən. Hamdavui. Solda bir boşluğu var. Onu görmədi Hamdavui. Ötürməsini etdi irəli. Bronio'nu düşündü. Yaxşı fikir idi amma Qarabağ futbolçuları mane oldular. Şarudin. Kadi ilə oynadı. Kadi yerdə qalır. Kadi pozdur. Batmadan başladı Qarabağ. Toral Bayramov. Yox, burada Musa fərqli istiqamətə getdi. Azərbaycan çempionatının 2 ən sərras futbolçusu bugün meydandadır. David Volkov zirədən 10 qolla. Filip Ozovic Qarabağdan 7 qolla. Əlbəttə Filip forward deyil, amma buna rəqmən stabil olaraq fərqlənir. Rahil mərkəzdə sinəsi ilə topu qəbul edir. Ardından Andradın müdaxiləsi top Hamdavuya tərəf gedir. Hamdavuy topu qəbul edir. Abbas ona maksimum mane olmağa çalışır. Ən azı bu hücumu ləngitməyi bacardı Abbas Hüseynov. Top gəldi Coşqun Diniyevə və Coşqun da geri oynamalı oldu. Əksər ötürmələr zirədə bu zonada meydan enib eninə olur. Ya da ki geriyə irəli ötürmə verməyə qədər da asan deyil. Yəni irəli dəqiq ötürmələrdən söhbət gedir. Mümkün qədər indi növbəti hücumunu təşkil edir zirə. Yaxşı ötürmə alındı solcu Coşqun Diniyevdən. Təmkin topu qəbul etdi. Abbasdan yayınmağa çalışır. Və yenə də geriyə Cəlal. Coşqun. Coşqundan solcu Təmkin Xəlizadə. Volkov şığıdı cərmə meydançasına ötürülür. Top Volkova doğru. Rahil Məmmədov yaxşı oynadı. Yenidən top gəlir Təmkinə. İlkin Muradov. Çantakes. İlkin. Cəlal. İlkin Muradov. İki universal futbolçu var Rəşad Sadıqovun sərəncamında. Onlardan biri İlkin Muradovdur, digəri Qismət Aliyev. Müdafiənin cinahlarında, yarım müdafiənin müxtəlif nöqtələrində oynaya bilən futbolçulardır. Ki Muradov həm də zirədə ən çox oyun keçirmiş futbolçudur. Bu yaxınlarda Adil Nağıyev.
rekordunu üstelemeyi bacardı. Burada ise İlkin Muradov qaydanı pozmuşdu Ozovic'e karşı. Biz ise yarım saatin tamamına yaxınlaşırıq Qarabağ Zirə maçında. Qarabağın gözlənilən üstünlüyünü müşahidə edirik hesabda da oyunda da. Bəhluldan geriyə Şahrudin, Rahil, Patrik. İrəli ötürmə. Ozovic yerdə qaldı Hacı Ağaylan Barzili. Andrade. Rahil. Behlul. Ozovic. Ozovic mərkəz xəttini keçir. Ötürməsini edir Musa Qurbanlı. Burada onu qabaqlayır Təmkin Xəlilzadə və Etican Natov zənnimcə Təmkin ötürməyi götürmək istəyirdi topu, amma nəticədə qapı xəttindən onu çıxardı. Bu da avtomatik olaraq Rəşad Sadıqovun narazılığına səbəb oldu. Biz isə Qarabağın növbəti kornerini izləyəcək. Kadi topa yaxınlaşır. Kadim ötürməsi, başla zərbə Musadan, top qapının üstündən keçdi. Yenidən səhnəyə çıxır, bu oyunda elə ki yeganə qolun müəllifi Musa Qurbanlı Bronio ilə mübarizə aparırdı. Sanki episodun əvvəlində elə gəldi ki Bronio itirdi artıq Musanı, amma sona qədər oynadı Zirənin futbolçusu və elə onun bu oyunun nəticəsində Musanın zərbəsi alınmadı istədiyi kimi. Mehdi. Top ötürülür mərkəz zonasına. Burada Rahil qarşıladı. İlkin Muradov hava mübarizəsini qazanır Zirə üçün. Volkov. Volkov tək qalıb. Tək tənha davam edir Volkov. Volkov top özündə saxladı, amma bir son toxunuşu da düzgün etsəydi, ötürməni verə bilsəydi Hamdavuya, bu hücum kifayət qədər perspektivli ola bilərdi. Burada isə Andrade. Sərt toxunsa da İlkin Muradova, hakim qayda pozunusunu qeydə almadı. Təmkin. Coşqun. Mərkəzə İlkin Muradov. Çantakyaz. Sağ canaha. Bronio. İsmət. Ötürmə müdafiə. Müdafiə mərkəzinə. Amma Cəlalın ötürməsi qeyri dəyə qalındı. Ramil Şeydayev. Ramil topladı. İsmət Aliyev ona mane olmağa çalışır. Nəticədə top aldı Zirə futbolçuları. İndi müdafiədən çıxmaq lazımdır. Və bunu bacarırlar deyə bilərik. İki Muradov da mərkəzə. Coşqun Diniyev qəbul etdi, çevrildi dərhal və sol cinahla oynadı. Təmkin. Hacı Ağa. İlkin Muradov, Cəlal Hüseynov, Coşqun, Bronio, Coşqun Diniyev, İrəli ötürmə və burada indi Şahrudin çıxaraq topu götürür. Kadi. Kadidən İrəli uzun ötürmə, Çantakyas yaxşı oynadı. Cəlal Hüseynov. Mehdi Cənnətov. Burada indi Çantakyas riskli oynadı bir qədər, amma top özündə saxladı. Yenidən Çantakyas. Bronyadan irəli ötürmə. Volkov özünü çatdırmağa çalışır və bunu bacarır. Volkov topladı. Önündə Bəhlul. Volkov. Volkov. Volkov yoxlayır. Rikaşet. Şahrudin topu götürdü. Onun üçün heç bir çətinlik yaratmadı. Zərbə. Amma ümumən kifayət qədər təhlükəli idi.
ötürməkdir. Kadidən burada İlkin Muradov qabaqladı. Bronio. İsmət Aliyev. İsmət. İsmət Aliyev. Ötürməsi irəli. Yaxşı burada çevrildi Volkov. Rahili keçməyi bacardı. İndi fürsət var. Rahil qalır geridə. Muhammed Hamdavidən sol cinaha təmkin. Təmkindən qapı qarşısına və Şahruddin çıxaraq topu götürür. Son dəqiqələrdə Zirənin fəallığını müşahidə edirik. Ümumiyyətlə, hər nə qədər biz heyətin bir qədər ehtiyatlı seçimi barədə danışsaq, hansı ki təbii məsələdir, Zirənin imkan tapdıqca topa nəzarət etmək istədiyini görürük. Bu da əslində müsbət aldı Zirə adına. Rəqib imkan verən kimi artıq meydan mərkəzində topa nəzarət edir. Qonaqlar topu tələsmirlər irəli çıxarmağa, təki hücum qurum sürətlə bəlkə nəsə alındı. Xeyr, asla-asla, öz tempi ilə, yəni digər oyunlarda tətbiq etdiyi stildən istifadə edir bu maçda da Zirə. Əlbəttə məhdud çərçivədə, əlbəttə məsələn Sumqayıtla, deyək ki, hətta Qəbələnin özü ilə belə olan intensivliyi yoxdur, amma ümumi bir şablon var, bu şablon müşahidə olunur və sırf bu mənada müsbət qiymətləndirmək olar qonaqların oyununu. Bəhluldan ötürmə sol cinaha, Toral topu qəbul edir. Son epizodun təkrarını izlədik. İsmət Aliyev, İsmət topu çıxarır təhlükəli zonadan, amma uzağa getmir top. Bu dəfə isə Kadidən topu alırlar. Ardından Sikadi qaydan pozdur əlbəttə ki. Kadi bugün çox yaxşıdır. Həm ekspressingdə, həm pressingdə, həm hücumlarda olduqca fəaldır. Ozubiçi də qeyd etmək lazımdır. Mərkəzdə məhz o hücumun önəmli bir nöqtəsində xətlərin kəsişdiyi bir nöqtədə qərarlaşıb, amma eyni zamanda da Kadini vurgulamalıyıq. Çantakyas. Uzun ötürmə ilə irəli göndərir. Burada Rahil və Volkovun mübarizəsi. Volkovdan top meydanı tərk etdi. Toral Bayramov. Ozoviçə doğru gəlirdi top. Cəlal Hüseynov mani oldu. Ardından Ramil Şeydayev. Topu Qarabağa qaytarmaq istəsə də ondan da topu aldılar. Burada isə İsmət Aliyev sadəcə topu irəli göndərdi. Abbas Hüseynov. Coşkunla mübarizədən qalib ayrılmağı bacaracaqmı Abbas? Bəli, burada Cəlal Hüseynovun müdaxiləsinə ehtiyac oldu, amma görün Cəlal necə təmiz oynadı. Topu xəttin üzərində saxladı və ardından rəqibin ona qarşı qayda. Rəqib ona özünə qarşı qayda pozlamağa məcbur etdi. Təkrara baxırıq. Bax, burada 50 oyun iddiası var idi yəqin ki, Coşkun Diniyevdən. Bu isə Cəlala qarşı qaydanın pozulduğu epizodun təkrarı. Cəlaldan ötürmə sol cinaha qismət, özür istəyirəm, təmkin, təmkindən geriyə. Çantakyas, İsmət Aliyev. Və topu yan xətti tərk edir, out. Toral Bayramov indi out yerinə edirir. Ramil başla geriyə, Musa, Musadan Ozoviçə ötürmə cəhdi, qarşısı alınır. Cəlal, top Zirə futbolçularındadır, Cəlal Hüseynov. Acaqayla oynadı.
Çantakyas. İsmet. Uzun ötürmek İsmet'ten. Volkov. Taban ötürmesi Hamdavu'ya. Hamdavu'dan tekrar Volkov'a. Volkov. Volkov topladı. Ötürmesi alınmadı. İsmet alıyor. İsmet'ten cerme meydançasına. Temkine top gelip çatsaydı tehlikeli olabilirdi. Tamamıyla nezaretsiz idi Zirenin solcuna futbolcusu ama mane oldular buna Qarabağ futbolcuları. Şarudin'dedir top. David Volkov oyun ərzində tez-tez cinaha düşməyə məcbur olur. Əslində lazım olanda qərarlaşır o cinahda, orada mübarizə aparır ama Volkov'un potensialının tam açılması üçün, qollarını vurması üçün əlbəttə onun mərkəz forvardı mövqeyində qərarlaşması daha məqsədə uyğundur. İndi əlbəttə məcburiyyətdən mübarizə aparmalıdır, zonasını tərk etməlidir. Bu isə son epizodun təkrarı. Qarabağın qapısı qarşısında burada Bronyonun etirazı var idi. Amma Rəvan Həmzəzadənin fikrinə görə hər şey qaydalar çərçivəsində idi. Mehdi Cənnətov. Cəlal. Acağa. Cənnətov. Cəlal Hüseynov. Coşkun Diniyev qəbul etdi topu. Burada İsmail ona qarşı qaydan pozur. Coşkundan solcuna ha. Temkin. Coşkun topla. Acağa. İlkin Muradov. İlkin. Top saxlayır özündə. Sağ cinahla oynadı. İsmet alıyıb. Çantakyas. Çantakyas. Ramilin pressingi var. Top Ramilə toxunaraq indi istiqamətini dəyişir ama Musa Qurmalıya gelip çatmadı. Acağa mani oldu. Acağa. Ve yeniden Ramil Şeydayev'e toxunur top. Bu defa bu toxunuşdan sonra meydanı tərk edir. İsmet Aliyev. Volkov'dan geriye. İsmail. Toral, Andrade, Rahil, Qarabağ topu nəzarət edərək onu meydanın özünə aid olan hissəsinə Şahruddinə qədər gətirir, çatdırır. Şahruddindən ötürmə Salcaha, burada Abbasın toxunuşu yetərli olmadı, topu itirdi Qarabağ. Yəni artıq zirə meydanın özünə aid olan hissəsində qısa və orta ötürmələrlə topa sahibliyə edir. Volkov'a doğru, Volkov'dan başla. Bir top Qarabağ futbolçularında. Abbas'dan ötürmə. Kadi çatır topa. Temkin gerisindədir və Kadi burada ağıl nümayiş etdirdi. Və korner kazandı. Növbəti korner. Yine de öyle Kadi'nin özü. Topun yanında. Kadi götürür ve Mehdi topu tutur. Cəlal Hüseynov. Cəlaldan təmkinə, burada Ozoviç mübarizə aparırdı və nəticədə özü də xəsarət alaraq yerdə qalır və oyun dayanır. Zirə futbolçusu Təmkin Xəlizadə top meydandan çıxardı. İndi görək Qarabağın həkimləri yenidə meydana daxil olmalıdırlar mı? Xeyr.
Bu da epizodun tekrarı. Ve topu qaytarırlar Zirə futbolçularına. Meydan sahibləri oyunun 45-ci dəqiqəsində başlayırıq. Qarabağ Zirə görüşündə hələ ki hesab 1-0'dır Musa Qurbanlının oyunda vurduğu gol. Yeganədir. Andrade. Qayda pozulur. Tribunalar 44 günlük vətən müharibəsində şəhid olan vətənlərimizi xatırlayırlar, onların xatirəsini yad edirlər. Xoş ənənəyə uyğun olaraq Şantakyasdan uzun ötürmə irəli. Pozo bir yerdə qaldı, qayda pozulur. Bir dəqiqə artırılacaq. Artırıldı artıq. İlk hissənin vaxtına burada. Pozo bir yerdə qaldı. Hacılı ilə mübarizədə çoxdur bu tipli mübarizələr meydan mərkəzində. Qarşılıqlı elə Qarabağ futbolçular da az qaydanı pozmurlar. Və normaldır. Bu əslində oyunun kobud xarakterindən xəbər vermir. Yəni bəlkə statistikanı açıb bu qədər sayda foul görən deyə bilər ki, kobud məcrada keçir oyun. Xeyr, sadəcə olaraq bu taktiki foullarda onlar olmasa hücumlar təhlükəli ola bilər. Bugün Abbas Hüseynov maraqlı oynadı, amma deyib ki, son ötürməsi istədiyi kimi alınmadı. Bu gözəlliyi davam etdirə bilmədi verdiyi ötürmə ilə. Hissənin son saniyələri Mehdi Cənnətov topu oyuna daxil edir. Uzun ötürmə. Kadi qarşılayır, Cəlal uzaqlaşdırır. Hacı ağa, yenidən top Cəlal Hüseynova gəlir. Yenidən Mehdi Cənnətov, Mehdidən bu dəfə də sol cinah istiqamətinə, təmkinə doğru, təmkin Kadidən yayınmağa çalışır və bununla da Rəvan Həmzizadə komandaları fasiləyə göndərir. İlk hissədən sonra Qarabağ Zirə maçında hesab 1-0.
Maçı 2021-ci təqvim ilinin son maçıdır bu Azərbaycan çempionatında və Qarabağ hal-hazırda ilk hissədən sonra 1-0 hesabıyla qalib durumdadır. Bax, bu hücum, Zirəyin hücumuydu. Burada İsmail İbrahimli komandasını qoldan xilas etdi və ardından dərhal Şarukun topu oyuna daxil etdi və bu hücum baş tutdu Kadinin keçidi, ardından Toral Bayramova ötürmə və Toralın kapıya paralel ötürməsindən sonra Musa Qurbanlı bu maçda hələ ki yeganə olan qolun müəllif oldu. İlk hissə ümumən gözlənildiyi kimi Qarabağın üstünlüyü ilə keçdi, amma Zirə mümkün qədər, bacardığı qədər, bu vaxt ilk hissədə də danışdıq, bacardığı qədər öz oyun tərzinə sadiq qalmağa çalışdı, hücumları həyata keçirməyə çalışdı, Qarabağın oyununda yaranan müəyyən pauzalardan istifadə etməyə cəhd etdi. Bəzi hallarda yaxınlaşdı rəqibi qapısına, bəzi hallarda az qala zərbəyə gəlib çatdıracaqdı məsələni, amma ümumən əlbəttə üstün tərəf Qarabağdır, Zirənin hücum qurması o qədər də rahatlıqla başa gəlmir. Müəyyən anlarda müdafiədən çıxmağa belə çətinlik çəkir Zirə. Bax, bu tipli epizodlarda, fikir verdinizsə, burada Ramil Şeydəyev qaydan pozmuşdu, sarı vərəqə ilə nəticələndi bu epizod. Bu tipli epizodlarda həm Kadi, həm Ozobiş, həm Ramil Şeydəyev kifayət qədər agresiv pressing tətbiq edirlər zaman-zaman və bu da əlbəttə Zirənin işlərini bir qədər də çətinləşdirir. Bu arada Qarabağda əvəz etmə baş tutdu. Filip Ozobiş oyunu tərk etdi və onun yerinə Abdullah Zubir meydana daxil oldu. Bu, Volkovun zərbəsinin təkrarıdır. Bu da ilk hissənin sonlarına yaxın baş vermişdi. Burada Bəhlul Mustafazadənin müdaxiləsi çox önəmli oldu. Bəli, qeyd etdiyimiz kimi Zubir artıq meydanda da sonra heyətlərə ümumən nəzərdən keçirəcək. Kadi indi mərkəzdən toxunuş edəcək. Və ikinci hissəyə Qarabağ start verəcək. Oyunun baş hakimi Rəvan Həmzəzadədir. Onu ilk növbədə yenidən təqdim edək, xatırlayaq. İlk hissədə bir neçə halda rəsmi xəbərdarlıq verilməli olduq futbolçulara. İkinci hissəyə start verildi Qarabağın toxunuşu ilə. Biz heyətləri xatırlayaq, Qarabağda, qapıda. Bir nömrə Şahiruddin Məhəmmədəliyev, müdafiəçilər 30 Abbas Hüseynov, 13 Bəhlul Mustafazadə, 4 Rahil Məmmədov, 27 Toral Bayramov, yarım müdafiədə 6 Patrik Andrada, 18 İsmail İbrahimli, 10 Abdullah Zubir, 20 Kadi, irəlidə 77 Ramil Şeydayev, 22 Musa Qurbanlı, baş məşqçi Qurban Qurbanov. Zirədə qapıda Mehdi Cənnətovdur, müdafiəçilər sol cinahda Təmkin Xəlilzadə, mərkəzdə Cəlal Hüseynov və Dimitris Çantakes, sağ cinahda Kapitan İsmət Aliyev, yarı müdafiə xəttində 21 Hacı Ağa Hacılı, 91 Coşqun Diniyev, 8 İlkin Muradov və İrəli Üçlü, 18 David Volkovdur. Onun ətrafında 47 Muhammed Hamdawi, 9 Loris Bronio, baş məşqçi Rəşad Sadıqov. Təmkin indi autu yerinə yetirir. Rəşad Sadıqov əli ilə işarə etdi. Hansı istiqamətdə topun atılacağını. Amma buna rəqmədən Zirə topu itirdi. Ardından uzun ötürmə geridə qalındı Qarabağda və top yenidən gəldi Mehdi Cənnətova. Mehdi dən uzun ötürmə mərkəz zonasına. Burada Bronionu qabaqladı Rahil Məmmədov. Bugün Rahil Məmmədov və Bəhlul Mustafazadə ikilisi. O qədər də tez-tez görmədiyimiz futbolçular Qarabağ müdafiəsinin mərkəzində qərarlaşıblar. Abbas Hüseynov topladı. Abbas yaxşı keçdi burada Cəlal Abbas. Ötürməsini etdi, amma burada ona acağa mani oldu. Zirəyində müdafiədən çıxıyor. Uzun ötürmə irəli, amma heç kim yox idi bu zonada. Çox qapanmışdı qonaqlar. Və autu. Qarabağ yerinə yetirəcək İsmail İbrahim deyil. Daha doğrusu Abbas Hüseynov. Abbasdan out atışı hələ də baş tutmayıb, nəhayət outu yerinə yetirdi, amma Coşqun Diniyev topu uzaqlaşdırdı, daha bir out. Həm Rəşad Sadıqov, həm Qurban Qurbanov texniki zonanın kənarında icazə verilən bu ərazinin
sərhədində qərarlaşıblar. Amma Qurban Qurbanovun fərqli olaraq Rəşad Sadıqov daim komandaya nəsə deyir, nəsə fikrini çatdırır ən azı jestlərlə. Komandanın oyunu istiqamətləndirir. Qurban Qurbanov isə daha təmkinli, daha sakit şəkildə oyunu izləyir. Burada topu itirdi Zirəm. Coşkun Diniyev yenidən topu qazandırır komandasına. Yayınır İsmayıldan. Ötürməsi də yaxşı alındı Hamdavuya. Hamdavuya indi təzmin altına çıxmağa çalışır Zirəm, amma bu heç də rahat alınmır. Gördünüz, yenə də mərkəzdə necə pressing tətbiq etdi Qarabağ bu dəfə İsmayıl İbrahimli ilə. Və yenə də Zirəm müdafiədə paslaşmalı olur. Çantakiyaz mərkəzə və burada da dərhal biz Toralı gördük. Bu şəkildə Qarabağ topu özünə qaytar. Yəni, rəqibə tam olaraq hücum həyata keçirməyə imkan vermədən sadəcə müxtəlif zonalarda rəqibin ayağına oturmaqla topu nəzarəti bərpa etdi meydan sahibləri. Şahrudin, indi Rahil Məmmədov oynadı. Rahildən sol cünaha. Zubir, Kadi, yenidən Zubirə doğru, amma alınmadı divar paslaşması. Burada Andrada müdaxiləsi, yenidən top Qadir Zirənin müdafiəsinə. Coşkun Diniyev, Hamdavuy xətlər arasında topu qəbul etdi. Ötürdü irəli, Volkova doğru, Volkov şığır topu, amma pas onu qabaqlayır. Çox yaxşı seçmiş mövqeyini, yaxşı müdaxilə etdi bu epizodda Qarabağın sağ cünah müdafiəçisi. Əla yayındı Kadi, yoxdur fol. Kadi burada bilinmədi topu, özümü meydanına çıxardı, yoxsa səhv ötürüm oldu, əvvəldə bəlkə ötürməsi. Zalmı Kadini. Yaxşı yayılmışdı amma ötürmə heç də yaxşı deyildi. Təmkin Abası keçir. Bir dəfə bunu etdi amma ikinci zətdən Abas topu ondan aldı Kadi. Yaxşı gördü Toralı. Toral solunda Zubir. Toral tələsmir. İndi ötürüb topuna. Abla Zubir. Yenidən Toral. Tək olmuş da ötürmə etmək alınmadı. Top qayıdırdı. Toral Bayramova, Zubir, Kadi. Üç təhlükəli futbolcu alasında cəmləşiblər sol cinahda, amma burada Zirəm yaxşı müdafiə olundu və topu aldı rəqibdən. Kim Muradov? Topala məhz oydu, indi də ilkindir topla. Andrada ilə mübarizə, yerdə qalır ilkin. Zirən lehinə səsləndi, burada ardından başındandır. Bronyom, Coşkun. Coşkundan irəli. Çalışırlar Volkovu zərbə mövqeyinə çıxarsınlar. Zirə futbolçuları bütün fürsətlərdən istifadə etməyə cəhd edirlər. İndi Volkov özü topu ilə keçirir. Dərhal da solla oynadı. Amma burada Abbas Hüseynov növbəti dəfə uğurlu oynadı. Sürət yığır Ramil Şeydayev. Çatdıra bilmir özünü ona Coşkun. Ramil Şeydayev. İrəlilədi, keçidlər, keçidi yaxşı idi amma ötürmə zamanı geriləyə qoynadı. Acaqa, Bronyo, geriyə İsmət Alıyev, Çantakes, Cəlal, Təmkin, Təmkin, Ramildən yayına bilmədi, Ramil Şeydayev top hələ keçirdi Qarabağ üçün, ötürdü Musa Qurbanlıya doğru, Musa ikinci hissədə hələ ki görünmür. İndi də topun ona çatmasına Çantakes mani olur. Hamdavuy. Cəlal. Coşkun Diniyev. İlki Muradov. İsmət Alıyev. Yenə biz görürük. Öləs bir hücuma çıxmağa zirə. Mərkəzi topa nəzarət etməyə cəhd edir. Bir qədər riskli olsa da bu bacarır hal-hazırda. Qonaq komanda. Həmçin Xəlizadədən ötürmə. Volkova topu çatıb biləcəkmi? Yox. Rəhul mani oldu ardından Rahil keçdi önünə. Hələ ki, xırda anları nəzərə almasa ciddi bir boşluq, ciddi bir səhv görmürük biz Qarabağ müdafiəçilərindən. Ayrı-ayrılığı da müdafiə planında xüsusən həm Abbas, həm Bəhul, həm Rahil
kifayət qədər yaxşı oyun sərgiləyirlər bu dəqiqəyə qədər. Toral da əlbəttə öz mövqeyində yaxşıdır, amma onlarda fərqli olaraq Toralı biz daha çox hücum planda aktiv şəkildə görürük. İndi də Toral topladı, ötürür Zubirə. Zubir ilkin Muradova qarşı çevrildi, ötürdü geriyə Zubir, yenidən Toral. Kadim, nə edəcək bu dəfə? Birbaşa qapını yoxlayır və top qapına keçir. Musa Qurbanlıdan dubl. Yenə də Kadi iştirak etdi. Onun zərbəsini Mehdicənlə top dəf etdi, amma Musa Qurbanlı yaxındaydı və dubl edir Qarabağın 22 nömrəli futbolçusu. Mövsümdə 6-cı gol. Artıq Zubirə çatdı Musa Qurbanlı. Səbayılla maçda da dubl etmişdi Musa. Sumqayıtla maçda da dubl etmişdi və yenə də dubl. Amma hələ vaxt var bu göstəricini yaxşılaşdırmaq üçün. 3 oyuna 6 gol vurub, yəni 3 oyun ərzində bu 6 gol ərsəyə gəlib Musada dubllar sayəsində. Baxırıq təkrara. Burada qaydan top və Musa. Hər kəsi qabaqladı. Topu qapıdan keçirdi. Qarabağ 2-0 üstünlüyü artıq rahat üstünlüyü adlandırıla bilər. Artıq biz Zirə işlər daha da çətin gələcəkdir deyə bilərik. Mehdi cəhətdə top ötürməyə o qədər də yaxşı alınmadı. Mehdi bir təhər topu uzaqlaşdırdı. Yanxətdən top meydanı tərk edir. Out Qarabağ. Abbas Hüseynov. Abbas. Şeydayev. Şeydayev yerdə qalır Hacılı ilə mübarizədə. Yoxdur qayda pozisiyası. Son dəfə evdə Qarabağ ötən ilin dekabrında Zirəni məğlub edib. O da elə ilin son maçı idi yeri gəlmişkən. 3-2 hesabı ilə Qarabağ üstələmişdi Zirəni. Bu mövsüm ilk dəfə evdə qarşılaşırlar. Ötən mövsümün daha bir maçında isə artıq bu təqvim ilində bu stadionda heç-heçə qeydə alınmışdır komandalar arasında. Mehdi Cənnətov topla. Mehdi göndərir solcuna. Hamı Ramil Şeydayev bu topu qəbul edir. Ramil. Ramil yoxluyur və top qapıdan aralı keçir. Hələ istəmirəm hadisələri qabaqlayım. Nə isə demək üçün, belə nəticələr çıxarmaq üçün tezdir, amma sanki ikinci goldan sonra Zirədə oyunun ritmi pozuldu bir qədər. Bu isə Ramil Şeydayevin etiraz etdiyi epizod. Bu da onun topu ələ keçirməsi. Burada Mehrican Adamın girməsi geri dəqiqə alındı. Bu arada Zirədə dəyişiklik. Coşkun Diniyev oyunu tərk edir. Ağabalar Ramazanov meydana daxil olur və ilk hissədə bu arada demişdik. Daha çox adət etdiyimiz vəziyyət məhz budur. Burada isə Rəşad Sadıqovla Coşkun Diniyev arasında kifayət qədər qızğın bir diyaloq isti-isti. Kadi topladı. Kadi, ona qarşıdan Takyas. Kadi'nin ötürməsi yox, burada anlaşmadılar Zubirlə. Zubir başqa zonaya ötürmə gözləyirdi. Bəli, hal-hazırda Zirə daha hücuma meyilli forma aldı meydanda. Daha adət etdiyimiz bir düzülüş və tərkib. David Volkov, Bronio və Ağabala Ramazanov üçüncüsü irəlidə, onların gerisində Muhammed Hamdavi. Bəli, artıq itiriləsə heç nə yoxdur. Artıq bütün ehtiyat tədbirlərinə rəğmən komanda qapısında 2 gol görüb və indi bu 2 golun əvəzinə çıxmaq lazımdır. Bunun üçün qüvvələri səfərbər etmək lazımdır. Andradadan irəli. Boşluğa baxın. Qarabağ hücumdadır. Zubir. Zubir. İrəliləyir. Daxil olur cərimə meydançısı Zubir. Musanı düşünürdü. Yəqin ki, amma alınmadı. Zirə futbolçuları topla. Toral qarşıladı. Acağa. Burada topu itirdi Ülkün Muradov. Amma top qalır Zirədə. Təmkin Xəlilzadə. Hamdavi. Sağcınha. Bronyadan ötürmə cərimə meydançısına Abbas qarşılayır. Kadi. Hacıqam. Bronyo. Top Zirədədir yenidən. Bronyo. Zubir. Burada müdafiə olunur. Top almağa çalışır. Ama top kalır Zirə komandası. Çantakyas. Geriye götürme.
adi vəziyyətlərdə belə səhvlər əlbəttə ilk növbədə artıq komandanın müəyyən mənada ruhdan düşməsinə xəbər verir. Biz isə Abbas Hüseynovun altını izləyirik. Şeydayev. Acağa çevrildi. Bronio. Bronio'dan irəli. Abala ötürməsi Volkova doğru. Volkov özünü çatdırır. Rahil müdafiə olunur. Volkov, Volkov cərimə meydanında ötürməsi və burada Bronio'nu Toral Bayramov qabaqladı. İki Muradov. Təmkin. Zirədən ikinci təm. Təmkindən ötürməsi ola yox. Burada ilkin topu çata bilmədi. Hamdaoui topu qaytarır Zirəyə. Hamdaoui. Ağabala. Ağabaladan Bronio'ya. Və dəyişiklikdən sonra Zirənin müəyyən dərəcədə təzyiqin artdığını görürük. Bu nə dərəcədə Qarabağın sadəcə bir qədər fasilə götürməsi ilə bağlıdır. Bunu qarşıdakı dəqiqələr göstərəcək. Hələ ki, uzunda Zirədir. Bronio. İsmət. İsmətdən cərimə meydançasına götürmə cəhdi alınmadı. Yenidən top gəlir İsmətə. İsmət qaçır Kadidən, ötürür İlkin Muradova. Cəlal. Çantakes. Cəlal Hüseynov. İlkin Muradov. Sağ canı dəyə götürmə, amma Bronio topu saxlaya bilmir. Alt Qarabağındır. Behlul. Abbas. Behlul Mustafa Zadə. Patrik Andrade. İsmail. Rahildən solcunaha Toral. Zubir. Rahil. Behlul. Zirəyə rəqibi irəlidə qarşılamağın heç bir mənasını görmür. Əksinə Qarabağ irəli çıxaraq boşluq verəcəyini bəlkə də düşünürlər. Burada Andrade indi səhvi yol verə bilərdi, amma topu saxladı özündə, ötürdü Zubirə. Zubirin toxunuşu o qədər də yaxşı alınmadı. İsmət onun önünə keçir. Həmçinin də topun. Bronio. Bronio. İlkin. Cəlal. Təmkin Xəlizadə. Zirə hücumdadır. Ağabala. İki Muradov. Cəlal Hüseynov. Hamdaoui. Təmkin Xəlizadə. Başlağa baladan ötürmə, Volkova doğru və burada Behlul növbəti dəfə yaxşı oynadı. Topu meydandan çıxardı. Zirə korner yerini yetirəcək. Qolun təkrarını izləyirik. Musa Qurbanlı bu şəkildə fərqləndi. Korner. Hamdaoui-ni hər kəs gözləyir. Ötürmə Hamdaoui-dən və Şahruddin topu uzaqlaşdırır. Davam edir Zirənin hücumu. Burada Cəlal Hüseynovun topu əlinə soxulmuşdur. Maraqlı bir göstəricisi var Zirənin. Gəlin bu dəyişikliyi izləyək. İbrahimov bacı meydan daxil olur. Kim meydan tərk edir? Musa? Bəli. Çox saxlamadan olan meydanda Qurban Qurbanov Ərçənd. Bəlkə də hat-triklə bitirə bilərdi bu maçı. Amma daha bir dubl. Gənc Musa Qurbanlı. Və o yerini İbrahim Avadcıya verir. Bu maça qədər hər iki futbolçu 4 qol vurmuşdu. Həm Musa, həm Avadcı. Elə Avadcı da Musa kimi 4 qolu 2 dubl ilə əldə etmişdi. İndi görək.
Yarışda yarım saat var təxminən və görək bu müddət ərzində Vaci nə ilə yadda qalacaq. Bəli, zirə barədə danışırdım, bir nüans var zirənin oyununa dair. Bu mövsüm bütün oyunlarda qol vurub zirə və toplam ötən mövsümdən, mövsümdə 2 turu var və toplam 15 oyunudur. Ardıcıl 15 oyun Premier Liqada zirə ən azı 1 qol vurur. Görək bugün bu seriyə qırılacaq mı? Artıq Qarabağa qarşı olan uğursuz seriyanı qırması çətin görünür. Görünür bugün də zirə qalib gələ bilməyəcək. Yubiley 25-ci qarşılaşmada, amma bəs qol vura biləcəkmi ümumiyyətlə? Təmkin. Acağa. Acağa çəkdi topu. Ağabala bir toxunuşla irəli, amma top gəlir Şahrudinə. İsmail. Bəhlul. Bəhlul Mustafa Zadəm. Uzun ötürmə ilə topu irəli göndərir. Burada təmkin qarşılayır. Çantakyas. Vadıcı ona qarşı mübarizə aparır. Out Qarabağda. Abbas Hüseynov yan xəttdən topu oyuna daxil edəcək. Qadinin öncə yerdə qaldığı, ardından ilkin Muradov yıxdı bu epizodun təkrarı. Vacı. Yenidən Vacıdır topla. Geriyə. Andrade. Toral. Solunda Zubir açıldı. Zubir. Zubirdən cərimə meydançasına Vaciyə doğru, amma top gəlir Mehdi Cənnə topa Vaciyədə. Təmkin Xəlilzadə mane olurdu. İki Muradov. Ağabala. Ağabala çox saxladı topu, nəticədə itirdi və Qarabağ altı yerinə indirəcək. Ağabala. Komandanın əsas kapitanıdır. Meydan daxil olduqdan sonra qismət alıb sarğını ona təhvil verdi. Rəşad, Andrade, Kadi, Vacı, Ramil, aldılar topuqda Qarabağ futbolçularından. Dərhal da Andrade ilə Qarabağ topa nəzarəti bərpa edir. Şarudin yeni hücum başlayır Qarabağda. Rahil Məmmədov topladı. Ağabala meydan daxil olduqdan sonra keçid baş verdi. Hücuma meyilli skemə zirə aktivləşdi, amma yenə də Qarabağ hücumda da ötürmə. Vacı! Qapının üstündən vurur topu və bizi əlbəttə ötən həftəyə Bazil ilə maça doğru aparır. Həmin maçda da bir neçə imkanı var idi, yararlana bilməmişdi Vacı. Yenə də qeyri dəqiq oynadı, kifayət qədər əlverişli bir vəziyyətdə. Acağa. İsmət. İlkin. İlkin. Hələ ki topu özündə saxlayır. Yaxın olan Ağabala ilə oynadı. İndi top ötürüldü təmkinə. Düşünülmüş kombinasiya yarımçı qırıldı. Bəhlov. Götürməsi Ramilə doğru təmkin mane oldu. Ağabala. Təmkin. Hamdavi. Yerdə qalan futbolçu var, bu Hamdavi idi. İsmail İbrahimli ilə mübarizədən sonra. Yenə də yardım göstərilir Zirənin yarım müdafiəçisindən. Biz isə epizodun təkrarına baxdıq. Burada hakim out qərarını verdi.
Muhammed Amdavaya ise yardım gösterilir. Sizinle məğlub olacaqsa mövsümdə 4-cü məğlubiyyətini alacaq. Bu göstəricilərin Neftçiyə çatacaq. Ümumiyyətlə, bütün göstəricilərdə qələbə, heçicə və məğlubiyyət göstəricilərində hal-hazırda canlı olaraq Zirə Neftçi ilə bərabərdir. Bu səbəbdən ilə xallar da bərabərdir. Vurulan qollarda isə Zirə bir top üstələyir Neftçini. Buraxılan qollarda isə daha yaxşıdır vəziyyət. Qarabağ isə mövsümdə 10-cu qələbəsinə doğru gedir. Hər nə qədər vaxtımız hələ çox olsa da hal-hazırda məsələ məhz belədir. İsmət Aliyev. Toral ona qarşı. İsmət. Nə oldu burada? Out. Bronio. Bacı. Üzr istəyirəm. Kadi idi bu. Ötürdü. Zubirəm. Qardından Qarabağ topu bitirdi. Hamdawi. Rahil Məmmədov. Yaxşı burada qabaqladı Volkovu. Vacı bir toxunuşla oynamaq istədi Ramil Şeydayevlə. Çox incə oynadı. Nəticədə topu itirdi Qarabağ. Aval Ramazanov sol cinatlı topu qəbul edir. Təmkinə ötürür. Təmkin topu qəbul edir. Təmkindən ötürür məcərmə meydançının qarşısına. Hamdawi. Yaxşı paslaşdılar. Yaxşı maraqlı idi. Düzdür, burada bir qədər ağa bala ortada qalmışdı. Sanki anlaşılmazlıq oldu amma. İndi isə Qarabağın əks hücumunu izləyirik. Kadi bir xeyli məsafə qət etdi. Ötürməsini etdi. Zubir. Zubir yoxlayır. Yox. İtibucaq altından zərbəsi qeyri-dəyə qalındı. Yenə ardıcıl hücumlar. Dərhal Zirənin həmləsinə Qarabağ cavab verdi. Zirədə David Volkov zəif zərbə ilə olsa da bu hücumu tamamladı. Burada da zərbə oldu. Zubirdən amma qeyri dəqiq. Hacıqa. İlkin Muradov. Təmkin. İlkin. Ağabala topu itirdi. Zirə futbolçuları. Abbas Hüseynov topladı. Ötürür Zubirə. Zubir pauza edir. Kadini qoşa biləcəkmi? Xeyr. Zubir fərqli istiqamətdə hərəkət etdi. İndi pauza edir. İndi ötürür Kadiyə. Kadi cərimə meydançısında. Kadi yoxlayır və top qapıdan aralı keçir. Çox fəaldır Kadi. Ara sıra həm zərbə indirir, həm faydalı ötürmələr verir. Hər iki qolda bir vasitə iştirak etmişdi. Və bu dəfə zərbə indirdi və zərbəsi qeyri-dəyə qalındı. Mehdi Cənnət top oyuna daxil edir. 71-ci dəqiqədəyik. Zirə futbolçuları indi top oyuna daxil edəcəklər. Burada qayda pozuldu meydan mərkəzində David Volkova qarşı. Bəli, məcbur olur. İlk hissədə də bunu deyirdi, məcbur olur. Cinahlara çəkilsin, geriyə düşsün. David Volkov bu ümumilikdə onun oyununun effektivliyinə təsir edir, amma başqa yolu da yoxdur əlbəttə. Çantakyas. Acağa. Acağa burada götürmə verə bilmədi. İrəli məcbur oldu qapçı ilə oynasın. Mehdi Cənnətov, Cənnətovdan Cəlal Hüseynova. Cəlal topu qəbul etdi. Hamdawi. Hamdawi mərkəzə doğru. Və Toral Bayramov topu uzaqlaşdırır. Çantakyas başla. Mehdi Cənnətova. Zirəm. Topa nəzarətə bərpa etdi və dərhal da yeni hücuma cəhd edir. Qonaqlar, Çantakyas. Hacıağa. Hamdawi. Ağabala. Qəbul edə bilmədi topu. Topu yenidən gəlir Hamdawi'ye. Hacıağa. Bronio. Bronio sağına baxsa qisməti görəcək. Bronio özü yoxlayacaq. Bronio və Şarudi.
73. dəqiqədə Şahruddin Məhəmmədəliyev save edir və Zirə növbəti korner yerinə yetirəcək. Qısa pasla başladılar. Ağabaladan ötürmə Bronya'ya. Bronya yoxlayır top, Bəhullat tuş gəlir. Daha bir zərbə Bronya'dan bu dəfə geri dəqiqə. Daha önceki hücumun tekrarını izleyelim. Burada Loris Bronio ilerledi. Önünde boşluğu gördü ve özü yoxlama kararını verdi. Onun zərbəsini ise Şahruddin dəf etməyi bacardı. Toral. Rahil Məmmədov indi burada bir xeyli irəli getdi. Amma Zubir ilə paslaşa bilmədilər. Ardından Rahil qaydan pozur və onun bu irəli getməsi sarı vərəqə ilə nəticələnir. Oyunun 74-cü dəqiqəsində bu arada Elvin Cəfərquliyev daha bir çoxlandı görmədiyimiz futbolçu Zədədən qayıdır, Zədəsini bərpa edib və o Ramil Şeydayevin yerinə oyuna daxil olur. İndi Toral Bayramov keçdi yarım müdafiənin soluna. Elvin Cəfərquliyev isə özünün özünə doğma olan sol cinah müdafiəçisi mövqeyində qərarlaşdı. Maraqlı dəqiqədən Elvin Cəfərquliyev tam optimal formasını yığdıqdan sonra biz onu görəcəyimi daim olaraq starta etdi. Hər halda Toral səhnəyə çıxana qədər məhz belə idi. Hücumda Zirədim. İsmət geriyə oynayır yenidən Bronyo ilə. Bronyodan qapı qarşısına Rahil qarşıladı. Out Zirə. Təmkin Xəlizadə. Sol ötürür. Ağabala, Abbasona qarşı, Ağabala. Ağabaladan qapı qarşısında yumuşaq ötürmə. Top gəlir İlkin Muradovun ayağına. İlkin geriyə ötürməli oldu. Zirənin növbəti cümo. Ötürmə qapı qarşısına və bu dəfə də Rahil Məmmədov. Yaxşı oynadı. Ya, burada elbette hiçbir fol yok idi. Yerde kaldı Zirə futbolçusu. Yine oyunda fazla yaranır. Hacı Ağacılı. Ya, burada əzdi. Bəli. Tekrarda biz bunu görürük. Patrik Andrada əzdi. Rəqibin ayağını. Ama burada o qeydi alınmadı. Out. Burada hakimlə anlaşılmazlıq yaşır Qarabağ futbolçuları. Sanki sərbəst zərbənin vurulacağını işarə etdi baş hakim. Şahruddin də bunu edəcəkdi, amma ardından Rəvan Əmzizadə topun outdan oyuna daxil olmalı olduğunu bildirdi. Elvin Cəfərquliyev nəhayət ki, bu autu yerinə yetirir. Nəhayət oyundakı bu pauza bitir. Abbas Hüseynov. Toral. Toral. Ötürür topu solcuna Elvinə. Amma qabaladı Elvini qismət alıyor. İndi elə Elvinin boş saxladığı zonayla irəliləyir. Zirənin futbolçusu ötürməsini isə ötürməsinə mani oldu. Patrik Andrada. Yenidən top qismətdə. Qismət çəkir. Geriyə ötürür. Acağa. Acağadan cərmə meydançasına. Burada Abbas Hüseynov yaxşı oynadı. Topu qapı xəttindən çıxardı. Daha bir korner. Müntəzəm şəkildə yerinə yetirir künc zərbələrini Zirə futbolçuları. Onlardan ən birincisi təhlükəli alınmışdı oyunun startında. Ağabaladan ötürmə.
Zərbə Hamdaoui'dan daha bir toxunuş Çantakiyasdan, ama bunlardan heç biri fayda vermədi. Şarudin topu tutdu. Baxırıq təkrara, burada top düşdü. Hamdaoui'nin önünə əslində boş idi ətrafı, ama zərbəsi alınmadı. Qarabağ hücumda Zubir, Elvin, Zubir'dən geriyə Rahil Məmmədov, İsmail İbrahimli. Kadir'den topu kabul etti. Yeniden İsmail. Bacı. Geride götürme. Zubir'den topu itirir Qarabağ. Dərhal Andrade. Geldi kömeye. Topu qaytardı komandasına. Andrade yerde kalır. Temkinli mübarizede. Yoxdur qayda pozuntusu. İlkin Muradov. İlkin əhatədən çıkmağı bacarır. Andrade. Görəyində hakim epizod yekunlaşandan sonra nə deyəcək bu barədə? Kovud oynaydı zənnimcə. İsmət Alıyı verəlləyir. İsmət hansı qərarı verəcək? Ötürməsi Volkova və burada İsmail İbrahimli'dən önəmli müdaxilə. Və görünür Andradan epizodundan qayıtmır. Rəvan Əmzizadə vərəqə verməyə ehtiyac duymur orada. Şəfər Quliyev mərkəzə. Kadi. Kadi. Solda bomboşlu bir var. Kadi sağla oynadı. Toralla. Toraldan cərmə meydançasına elə Kadiyə doğru gedirdi top. Və zirə futbolçuları mani oldular. Bəli, indi yalnız sarı vərəqə göstərilir. Top oyundan çıxdıqdan sonra Rəvan Həmzəzadə Patrik Andradını Andradı. Rəsmi xəbərdarlıq verir. Bu Patrik Andradının mövsümdə 4-cü. Bax bu fola görə qayda sarı vərəqə verildi. Mövsümdə 4-cü sarı vərəqəsi oldu Patrikin və bu deməkdir ki, o növbəti oyunu buraxacaq. Növbəti oyun isə növbəti təqvim ilində artıq başlayacaq. Oyunun 80-ci dəqiqəsi Qarabağ yerinə yetirir. Liderliyini möhkəmləndirməyə doğru gedir Qarabağ. Bu qələbə nəticəsində və Neftçi ilə Qəbələnin dünən xalları bölməsi nəticəsində ümumi onu izləyən qruptan bir qədər də aralanacaq Qarabağ. Zirə isə 4-cü pillədə qalır. Dediyimiz kimi, burada əlbəttə qələbə qazanaraq və yaxud heç edərək Neftçini hesabında qabaqlamaq mümkün olardı, amma digər tərəfdən də xallar bərabər. Zubir. Zubir. Ötürdü sola. Cəfər Quliyev. Elvindən qapı qarşısına və Faci çatdıra bilmədi özünü topa. Onu qabaqladı İlkin Muradov. Dərhal təkrara baxırıq. Burada Elvin topu qəbul etdi, ötürdü və İlkin əlvin. Qarabağdan korner. Təhlükəli idi. Toral idi zərbəni indirən, amma onun zərbəsindən sonra da bir toxunuşa ehtiyac var idi. Bu toxunuşu edən olmadı. Ağbala. Və burada Hamdaoui davam edə bilmədi. Topla Qarabağ autu yerinə yetirir Abbas Hüseynov. Bəhlul. Zubir. Topu toxuna bilmədi. Çantakiyası yaxşı oynadı. Burada isə Çantakiyası qarşı Zubir qaydanı pozmuşdu. Epizodun təkrarı. Dartdı azacıq rəqib müdafiəçisini Abdullah Zubir. İsmət.
Mourinho. Hacıram. Zubir top ondan alır. Abdullah Zubir. Bacı. Kadi götürür. Kadi. Toral'a. Toral kabul edir topu. Toral. Celal Hüseynov'una mani olur. Kapı karşısına götürmek istedir Toral topu neticede. Qarabağ növbəti korner yerine yetirir. Kaydı gelir. Tələsmədən. Künc nöqtəsinə doğru. Kaydı. Zubir yaxınlaşdı ona. Kaydı ötürür qapı qarşısına topu. Bacı. Bacı apardı amma topu. Qəbul edə bilmədi. Zirənin əks hücumu. Ağabala Ramazanov. Ağabala çəkdi topu sağına. Ötürməsini edir. Hamdaoui. Var gücü ilə qaçaraq topu özünü çatdırır. Ona qarşı Elvin Cəfərquliyev müdafiə olunur. Yaxınlıqda Rahil də var idi amma Elvin özü ilə bacardı burada. Muhammed Hamdaoui ilə. Əlbəttə yorulub. Hamdaoui bugün çox... Ümumiyyətlə Zirə bugün komanda olaraq çox qaçır. Topla nə qədər az təmasda olursansa o qədər çox qaçmaq məcburiyyətində qalırsan. Və bu arada Zirədə növbəti dəyişiklik hazırlanır. Sərtan Taşqın oyuna daxil olacaq. Sağ cünah müdafiəçisi Sərxan ola bilsin mövqe üzrə qismət alıb əvəzləsin, ola bilsin hər hansı digər futbolcu əvəzlənsin və qismət son dəqiqələri irəli də keçirsin. Andrade, Kadir. Kadir'dən ötürmə, dəqiq alınır, qəbul edir topu Elvin sol cünahda. Zubir, İsmail. İsmail'dan sağ cünaha bu dəfə Abbas Hüseynov. Abbasdan Patrikə paslaşa bilmədilər amma top qalır Qarabağda Toral Bayramov özünü yetirdi bura. İsmail, İsmail'dan ötürmə Abbas'a doğru. Və bu dəfə Zirə futbolçuları topu ilə keçirdilər. İsmət Aliyev. Bir davam etdirə bilmədi hücumu. Topu itirdi. Volkov. Andrade. Həmçinin top meydanda saxlayır. Acaba. İsmət. Yenidən İsmət Aliyev. Çantakyas. Bronyo'dan geriye Mehdi Cennetova. Hep daha bir değişikliği olacak. Ramin Ahmedov da hazırlaşır. Öyle vaxt gedir onsuz. Öyle Sertan'ı meydana bırakabilmiyor. Raşid Sadıqov odur ki. Görünür öyle iki değişikliği birden hayata geçirmek istəyir son dəqiqələrdə. Genç futbolçu Ramin Ahmedov. Karşıdaki dəqiqələrdə meydanda olacak. Yəqin ki, bax, bu altdan sonra bu dəyişikliklər başlayacaq. Sərtan Taşqın kim əvəz edir? Meydan tərk edən futbolçulardan biri Hacıq Acılıdır. O yerini Sərtan Taşqına verir. Ramin isə Bronyonu əvəzləyir. Bəli, qismət qalır meydanda. Sərtan indi keçdi onun mövqeyinə. Qismət isə düşəcək bir qədər irəli. Yarım müdafiə. Yarım müdafiənin dayaq zonasına. Qəbələdə ilk dövrlərdə məhz bu mövqədə çıxışı ilə onu tanıdıq. Torvan ötürməsi qeyri dəyə qalındı. Təmkin. İlki Muradov. Hamdaoui yenidən ilkin. Təmkin. İsmət Aliyev. Hamdaoui. Ramin Əhmədov. Ağbala. Volkov topu qəbul edir. Yaxşı ötürdü Ağbalaya.
Düzdür, sağdan da gələn oyuncu var idi, Sərdan idi orada, amma bu fikir də pis deyildi. Təmkin, hələ ki topladı. Ötürür cərbə meydançasına, başla zərbə Sərtandan və top qapıdan aralı keçir. Topa ilk toxunuşu mükəl alındı rəqib üçün Sərtan Taşqının. Təmkin Kəlizadəyə də ötürməni verən futbolçu. Bu da epizodun təkrarı. Uzun bir seriyadan sonra Zirə meydanı qolsuz tərk etməyə çox yaxındı. Amma sona qədər cəhdlər edir Rəşad Sadıqovun komandası. Hamdaoui qapı qarşısına və qarşıladı yenidən Rahil Məmmədov. Həm Rahil, həm Bəhlul bu maçı aktivlərinə yaza bilərlər. Əlbəttə, heyətin dərinliyi baxımından, rotasiya baxımından bu futbolçuların bu performansı Qurban Qurbanovu sözsüz ki, xeyli qanə edir. Zirə isə növbəti korner yerinə yetirir. Biz artıq maçın son dəqiqəsinə, əsas vaxtın son dəqiqəsinə yaxınlaşırıq. Qarabağ Zirə maçında hesab 2-0-dır. Güc nöqtəsindən top ötürülür. Çantakyas başlı top qapıdan. Aralı keçir qapının üstündən keçir. Dimitrios Çantakyas idi. Qapını yoxlayan. Beləliklə bir daha artıq təqvim ilinin yekun olaraq turnir cədvəlinə nəzər salaq. Qarabağın 33 xalı var. Onlar ilk pillədədirlər. Qəbələ 26 xalı ikincidir. Neftçi 22 xalı üçüncü. Eyni xalı Zirə 4-cü pillədədir. İndi Qarabağın bu hücumunu izləyək. Kadirin zərbəsi və Mehdi Cənnətov. Xilas edir. 3-cü qoldan Zirəni. Yaxşı oynadı Mehdi Cənnətov, Qarabağ korner yerinə yetirir. 3 dəqiqə artırılıb. İkinci sənin əsas vaxtına ötürməm. Bacı da alınmadı. Andradı. Qarabağ davam edir hücuma. Zubir. Elvin. Yerdə qalan futbolçu var Zirədən. Bu qismət Aliyevdir. Qarabağ futbolçuları hələ ki davam etdirirlər. Amma yəqin ki topu meydandan çıxaracaqlar. Düzdür, qismət artıq qalxdı ayağa. Amma nə oldu? Oyun davam edir yoxsa yox? Bəli, artıq süsləşdi bir qədər oyun odur ki, topu meydandan çıxarmaq məsləhət idi. Bəli, turnir cədvəlində ilin yekununda 5-ci pillədə Sabahdı 17 xalla, 6-da Keşlə 14 xalla, Sumqayıt 12 xalla 7-ci və Səbayıl 10 xalla sonuncu pillədədir. Yeri gəlmişkən elə bugün çempionatda növbəti istefa gerçəkləşdi. Mövsümdə 2-ci istefa Sumqayıt baş məşqçisi Ayxan Abbasovla yollarını ayırdı. Bir neçə saat öncə bu xəbər rəsmi şəkildə elan olundu. Kadi topladı. Toral Bayramov. Kadi. Toral. Toraldan ötürmə. İmkan vermədi Cəlal. İndi Vacı ona mani olmağa çalışır və Cəlal çox riskə getmədən topu yan xəttdən meydandan çıxarır. Abbas. İsmail. Burada Ramin Əhmədov topu alır. Elvin Cəfər Quliyevdən indi Zirənin şansı var. Ağabala Ramazanov. Ağabala. Ağabala özü davam edir. Hələ ki Ağabala çox yubatdı. Nəhayət ötürməsini verdi. Sərtan. Artıq Qarabağ futbolçular da tam təhlükədə geri qayıtdılar. Hamda oyun ötürməsi Volkov. Artıra bilərdi qola ehtiyatını, amma toxuna bilmədi topu. Son saniyələrdə artıq görünür Zirə bu maçda gol vura bilməyəcək. Və beləliklə 25-ci Qarabağ Zirə maçında Qarabağ
17. dəfə qələbə qazandı. Toplam 52 gol keçirib Zirəyin qapısından Qarabağ. 2015-ci ilin oktyabrından etibarən bu komandalar bir-birinə qarşı oynayırlar. Zirə isə cəmi 12 dəfə fərqlənib bu maçlar ərzində. 25 oyuna 12 gol. Yəni, hər iki oyundan bir fərqlənib Kovut hesablamayla. Vacı. Vacı yayındı Cəlaldan. Vacın ötürməsi qapı qarşısına. Burada Çantakya uzaqlaşdırır. İsmail. Geriyə. Və bununla da Rəvan Əmzizadə bu maçı bitirir. Və biz də Azərbaycan Premier Ligasında 2021-ci təqvim ilini bitiririk. Qarabağ növbəti qələbəsini qazanır. Mövsümdə 10-cu qələbə ilə xal ehtiyatını 33-ə çatdırır. Zirə isə mövsümdə 4-cü məğlubiyyətini alır. Bu maç sizin üçün Ramil Cangirov şərh etdi. Futbolu CBC Sportda izləməyə davam edin. Sağ olun, həmişə futbolda.